Salam əziz izləyicilər. Abşeron rayon Masazır qəsəbəsinin Binəqədi tərəfindən girişində tam təmirli, şəxsi özü üçün təmir olunmuş, tikilmiş həyət evi satışa çıxarıldı. Təcili satılır, təcili. 60 min manata tam təmirli, 3 otaqlı həyət evimiz satışa çıxarıldı. Əziz izləyicilər, 2 sot torpaq sahəsində həyətin böyüklüyünü göstərirəm. Maşallah görürsüz darvaza hardadır. Həyətinə bir ən azı bir 4-5 maşın daxil ola bilir əziz izləyicilər. Qoşa kubiklə inşa olunub. Baxın, yandan göstərirəm. Hələ evin içini, daxilini göstərməmişdən qabaq. Kəməri, baxın buradan qoşa kubiklə tikilibdir. Kəmərində görürsüz. Bünövrəsi, hər tərəfi yaşayış, mərkəzi kanalizasiya, qaz, işıq, su, hər bir şeyi var. Mərkəzi kanalizasiyadır, sənəd də torpağın çıxarışıdır. Xüsusi mülkiyyətdir, əkinçilik deyil təyinatı, xüsusi mülkiyyətdir. Təyinatı kənd təsərrüfatı təyinatıdır. Kənd təsərrüfatda 2-3 cür olur. Bilməyənlər üçün məlumat üçün olaraq deyirik ki, xüsusi mülkiyyət kənd təsərrüfatıdır, yəni əkinçilik üçün nəzərdə tutulan yer deyil. Hələ ki evə evin kupçası yoxdur, torpağın kupçası, texpasport alqı-satqı müqaviləsi, həyət də genişdir. Bir dənə qaz sayğacını özünüz qoyacaqsınız. İşıqla suyun sayğacı var. Qaz da yanındadır, evin yanında, darvazanın yanındadır. Sadəcə sayğacını özünüz qoyacaqsınız. 60 min manatdan satışa çıxarılır. Masazırda Binəqədi tərəfdən girişindədir. Yola asfalta da bir 200 metr məsafəsi var. Həyətində də bax belə heyvan üçün, quş üçün dam düzəlibdir, zirzəmisi də var, həyəti geniş, tam təmirli, 3 otaqlı, kürsülü evdir 60 min manata. Əziz izləyicilər, Masazırın giriş massividir. Deməli, əziz izləyicilər, bağışlayın deyə bilmədim. Ev əşyalı satılır. Nə çıxacaq bibi? Xala, bir dənə soyuducu çıxır. Elektron malları çıxır, qalan mebellər qalır. Evə daxil olduq, koridordan otaqlar paylanılır əziz izləyicilər. Bax belə bir geniş, böyük qonaq otağımız var. Gizli pərdəsinə qədər hamısı yığılıbdır. Qonaq otağımız da genişdir. Divar aboydu, divar kağızıdır. Yer poldur. Gördüyünüz kimi yer poldur. Laklanıbdır. Şəxsi özü üçün tikilmiş, təmir olunmuş evdir. Əziz izləyicilər, kuru qoşa daş, kürsülü, sənəd də qaydasında gördüyünüz kimi çıxarışı, sənədi, hər bir şeyi var. Çıxarışı da var, texpasportu, hamısı qaydasındadır əziz izləyicilər. Bütün sənədləri qaydasındadır. 3 otaq 70-75 kvadrata yaxındır. 75 kvadrata yaxın olar, təxmin deyirəm, ölçməmişəm. Burada hamam otağıdır, əziz izləyicilər. Hazırdır, hər bir şey quraşdırılıb. Hazırda yaşayış var. Bura bir yataq otağıdır. Tam təmirlidir. Əşyalı verilir. Gördüyünüz bütün mebellər hamısı qalır. Bu da ikinci yataq otağıdır. İndi adam var vallah gedəndə satış eləmişik, lüstr da çıxardıb aparıb. Bildiyiniz adi işığı, lamskanı da çıxardıb aparıb. Yəni belə satanlar da var. Şəxsi evi də belə satır, heç nə deyəmirsən. Görürsüz qapısına qədər keyfiyyətli qapılar hamısı qoyulubdur əziz izləyicilər. Xahiş olunur orada ürək şəkli var, ora bir dənə toxunasız. Abunə olun. Abunə olub takip atmağı, bəyənməyi unutmayasınız. Əziz izləyicilər, qonaq otağı, iki yataq otağını da göstərdim. Deməli, əşyalı verilir. Mətbəxli də göstərdim. Qiymət 60 min manatla satışa çıxarılır. Mətbəx mebeli təzə qoyulubdur. Qiymət 60 min manatla satışa çıxarılır əziz izləyicilər. Masazırda Binəqədi tərəfdən girişdədir. Yola da 150-200 metrdə asfalt yola, 142 nömrəli məktəb, Cantəpə deyilən ərazi. Xırdalan Qurğunlar Respublikanın Qayda Dövlət Xilas Etmə İdarəsindən gəlmək, Masazır dairəsindən, Azər City Marketdən gəlmək çox rahatdır. Əziz izləyicilər, hündür massivdir bu massivlər. Bu tərəfdən Duz Gölün havası vurur. Duz Gölü panoramalı küçələri var. Mərkəzi kanalizasiyadır. Çox gözəl yerdə, ətrafı da yaşayışdır. Nömrəmiz WhatsApp sənki eyni nömrədir. 054 70 145 09. Satışda başqa evlərimiz də var. Nəqd və kreditlə təmirli və təmirsiz satılan əmlak varsa müraciət eləyə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər, sağ olun. Allah sizi qorusun. Qarabağ Azərbaycandır.